Lənkəranda mağaza, təmir sexi, çay evləri və digər obyektlərdən oğurluq edən şəxslər tutuldu. Nail İsmailov yaşadığı Kərgəlan kəndində ona məxsus mağazadan ümumilikdə 1032 manat dəyərində pul, kameraların yaddaş kartı, danışıq kartları və müxtəlif növ ətirlərin uğurlandığını bildirib. Lənkəran polisinin keçirdiyi əməliyyat tədbirləri nəticəsində uğurluğu törətməkdə şübhəli bilinən şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarla onun rayonun Kərgəlan kənd sakini Rahim İbadov olduğu müəyyənləşib. Eyni zamanda saxlanılan Rahim İbadovun yaşadığı kəndin ərazi icra nümayəndəliyinin inzibati binasından bir çayxana ve bir qeyri-yaşayış sahəsindən, həmçinin Talışlı kəndində yerləşən avtomobil təmiri sexindən ümumilikdə dəyəri 3410 manat olan notebook, printer aparatı, internet modemi, nəzarət kameraları, yaddaş bloku və digər avadanlıqlar uğurladığı da məlum olub. Lənkəran şəhər rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri digər bir əməliyyat axtarış tədbiri nəticəsində isə şəhər ərazisində və aşağı Nüvədi qəsəbəsindəki çay evlərindən ümumilikdə dəyəri 2470 manat olan televizor, rəqəmsal aparat və samavar uğurlayan rayon sakini Qəhrəman Həsənov saxlanılıb. Hər iki şəxsdən uğurladıqları əşyalar aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktlarla bağlı araşdırma aparılır.